Ağarıza Rızayev Saatlı rayonunun Dəllər kənd sakinidir. Heyvandarlıqla məşğul olur. Deyir ki, qaramalın əsas yemi sayılan yoncanın ilk biçimini hazırlaşdığı vaxtda fitonomus zərər vericiləri sahəyə zərər vurublar. Ona görə də bu il yemi satın almağa məcburdur. Bu da əlavə xərc deməkdir. Uzun illərdir belə şey görməmişdik. Mən 60-60'am, 64'ün içindeyim. Bu 2 ildir bu bəla bizi tapıb. Ya hava ilə əlaqədardır, nə ilə əlaqədardır? Bu bizə 2 ildə ariz olub. Keçən il nol, bu ildə birinci biçim nol. Bundan sonra biraz dayanır. Fitonomus zərər vericiləri mart ayının axırlarından aktivləşiblər. Qısa müddətdə də yonca sahələrinə yayılıblar. Havanın sərin keçməsi onların inkişafını sürətləndirib. Zərər vericilər yonca sahələrinə daha çox bu ayda ziyan vurur və zərər olduqca böyük hesablanır. Misal üçün, 1 hektar ərazinin 50-70%-ə qədər hissəsini məhv edə bilir. Fitonomus yoncalığın şaxta tutmayan yerlərində yaxud alaqotlarının altında qışlayır. Temperatur 12 dərəcədən yuxarı qalxdıqda qış yuxusundan oyanırlar. Ancaq yonca bitkisi ilə qidalanır. Yoncanın borularında. Onlar yetkin fitonomuslar. Orada yumurtaların qoyurlar. Hər bir fərdi yetişmiş fitonomus 15-25 arası yumurta qoyur. Yumurtaların da süfrədən çıxması 12-18 gün arası çəkir. Ortadan çıxan kimi bu ilkin bunların yeri yoncanın yarpaqları bak fikir verirsə bura tək özəyi qalır. Buna baxıb mübarizəsini aparmasın ikinci biçimlərə ziyan vurur. Hökmən onu müşahidə olunmalıdır, baxmalıdır. Mütəxəssislər deyir ki, bu zərər vericilərin qarşısı mütləq vaxtında alınmalıdır ki, yonca məhv olmasın. Onlarla mübarizə isə həm mexaniki, həm də kimyəvi yolla aparılır. Birincisi odur ki, mart ayının əvvəlində həmən sahələrdə əgər havalar qura keçirsə, ağır malının malalanmalıdır. İkincisi də aprel ayının son günlərində əgər bu zərər vericisinin havanın temperaturu nasıldır? Havanın temperaturu biraz gec olarsa, onda biçilib sahədən həmən sahələ məhsul götürülməlidir. Üçüncüsü kimya mübarizədir. Fermerlərin ümidi həm də havaların istiləşməsinə qalıb. Temperatur yüksəldikcə bu zərər vericilərin fəaliyyəti zəifləyəcək və yonca sahələrində daha onlara rast gəlinməyəcək. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, ASTV Xəbər.